Ermənistanın sabiq prezidenti Levon Terpetrosyan erməniləri Azərbaycanın regionda yaratdığı reallıqla barışmağa səsləyib. Artıq hər şey bitdi, qonşularla dil tapmaq lazımdır. Onlar daim düşmən ola bilməzlər deyən Petrosyan erməniləri revanşist fikirlərdən çəkinməyə çağırıb. Ermənistanın sabiq prezidenti Levon Terpetrosyan erməni siyasətçilərinə Qarabağla bağlı artıq heç bir revanşist fikrə düşməməyi tövsiyə edib. Tövsiyəni şərh edən ekspertlər deyir ki, bu Ermənistanda Azərbaycanın yaratdığı reallığın dərk edilməsi ilə bağlıdır. Artıq Ermənistanda bəzi qüvvələr yuxudan ayrılaraq başa düşürlər ki, indiki məqamda onların yalnız bir yolu var. Bu Azərbaycan və Türkiyə ilə yeni münasibətlərə qədəm qoymaq və revanşist təbii ki, hisslərdən çəkinməkdir və təbii ki, Koçaryan və digərləri Terpetrosyanın sözünü dinləsələr yaxşı olar. Çünki bu o Terpetrosyandır ki, 1997-98-ci illərdə Ermənistan Qarabağı itirəcək və indi güzəşdə getmək lazımdır ki, o zaman fikirlər qeyd edirdi. Ermənistanın siyasi elitası sayılan Terpetrosyan Robert Köçəryana səslənərək, artıq Şuşanı, Hadrutu qaytarmağa çağırış etməyin, hər şey bitdi deyib. Bu, Ermənistanın öz varlığı üçün təhlükə yarada bilən müharibəyə səbəb olar deyə Petrosyan xəbərdar. Konfliktolog Yevgeni Mikhailov deyir ki, sabiq prezidentin bu fikirləri səsləndirməsi ona etimad edənlərin də fikirlərində əsaslı rol oynayacaq. Я всегда считал бывшего президента Армении Терпетросяна наиболее. Мен һәр заман Петросяны дигәр Ермәнстан президентларыннан даһа мәнтиге якын сиясәтче хисап итмишәм. Оның ерменләре сүлһә сәсләмәсе, реваншизмны узаклаштырмасы, ермәни иҗтимаиятене яңалыкларә көкләмәй истәмәсиде. Реваншизм хәялды. Карабах Азербайҗанды. Бу реаллыктан ирәли гәләрәй Ермәнстан үз хаятыны курмалыды. Азербайджан бейнәлхак нормалары уйгын оларак галип гәлди. Пис вәзиятте олмасы Ермәнстанын өз гүнахыды. Бу durumdan чыкмалары да реаллыгы кабул итмәктән кечер. Бүтүн дөнья Карабагын Азербайджанын тәркип хиссәсе олдуғыны билир вә разлашыр. Биз инде Азербайджанла вә Түркиялә разылыга гәлмәлик. Гоншылар даими düşмән ола билмәс диен Петросян, Ермәнләрин Карабагла бағлы хеч нә эдә билмәячәйни, иллюзияя капылмагын да мәнасыз олдуғыны вургулайып. Үлвия Зүлфүгар, АТВ Хәбәр.